Bəlkə də Kürün dili olsaydı, nələr dinib, nələr danışardı. Sahilinə atılan tullantılardan mı, suyuna qatılan çirkablardan mı? Kür bizim şirin su mənbəyimizdir. Belə ki, gündəlik həyatımızın böyük bir hissəsini əhatə edən suyu biz Kürlə təmin edirik. Bu su bizim məişətimizdə çox mühüm rol oynayır. Suyun hardan gəldiyini və necə şəraitdə olduğunu gördükdə isə, necə azınacaqlı bir vəziyyətdə olduğumuzu gördük. İçdiyimiz suyun necə antisanitar şəraitdən gəldiyinin şahidi olduq. Belə bir sual çıxır ortaya. Bəs bu görüntünün səbəbkarları kimlərdir? Atılan tullantılar axıdılan çirkab sularından bunu anlamaq heç çətin olmadı. Bunun səbəbkarları ya əlaçsızlıqdan, ya da düşüncəsizlikdən bunu edirlər. O ərazidə zibil qutularının azlığı və ya ümumiyyətlə olmaması onları buna vadar edir. Lakin yenə də bu, onlara içdikləri suyu belə çirkləndirməyə, orada yaşayan canlıları zəhərləməyə haqq vermir. Müvafiq orqanlara müraciət etməkdənsə asan yolu seçmək heç də əlaçsızlıq deyil. 21-ci əsrdə inkişaf etməkdə olan bir ölkədə belə bir vəziyyətlə qarşılaşmaq heç də ürək açan deyil. Günay Məmmədova, Heydər Cəfərov, Azərlife, Şirvan.